Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhabirin 12:00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Ukraynada vəziyyət ağırdır. Kievin kənarında iki güclü partlayış səsi eşidilib. Kievin qərbində Borşakovka rayonunda səhər saat 6-nın yarısında partlayışın baş verdiyi ilə bağlı məlumat yayılır. Ən azı 3 nəfər həlak olub. Tələfat və dağıntılar barədə ümumiyyətlə məlumat verilmir. Rusiya qüvvələrinin Çernigovda yaşayış məntəqələrini və şəhər infrastrukturunu atəşə tutması nəticəsində 10 nəfər həlak olub. Rusiya qüvvələrinin hərəkətləri ilə bağlı araşdırmalara başlanılıb. Ukrayna Prezidenti Volodymyr Zelenski Rus ordusuna təslim olmağı və xilas olmağı təklif edir. Zelenski video müraciətinə deyib bu barədə. Məlumatı Ukrayna mətbuatı yayıb. O, Ruslardan niyə özlərini məhv etdiklərini soruşdu. Mən bilirəm ki, sağ qalmaq istəyirsiniz. Bu müharibə, bu biabırçılıq və öz dövlətiniz haqqında həqiqətən nə düşünürsünüz? Sizin bir-birinizlə söhbətləriniz, evdə qohum əqrabaya zəngləriniz. Bunu hamımız başa düşürük. Biz nəticə çıxarırıq və sizin kim olduğunuzu bilirik, deyə Zelenski deyib. O, Rus hərbiçilərinə həyatlarını xilas etməyə kömək edəcək bir seçim təklif etdi. Avropa İttifaqı Rusiyaya qarşı 4-cü sanksiyalar paketi ilə bağlı razılığa gəlib. Sanksiyaların təfərrüatları məlum deyil, lakin Fransa ofisinin məlumatına görə Rusiya Avropa İttifaqı bazarında ən böyük istehlakçı ticarət statusundan məhrum olacaq. Reuters xəbər verir ki, bu Avropa İttifaqına Rusiya məhsullarına qadağa və ya cəza tariflər tətbiq etməyə imkan verəcək. Bundan əlavə Avropa İttifaqının 4-cü sanksiyalar paketinə Chelsea futbol klubunun sahibi Roman Abramovich eləcə də daha 14 nəfərə qarşı məhdudiyyətlər daxildir. Ukraynanın səfiri Igor Dolgov Gürcüstandadır. Gürcüstan 1-ci kanalının kamerası Igor Dolgovun Ukrayna səfirliyinə necə gəldiyini qeydə alıb. Ukrayna səfiri jurnalistlər açıqlama verməyib. Məlum olduğu üzrə Igor Dolgov saat 15:00-da mətbuata bəyanatlar verəcək. Ukrayna prezidenti Volodymyr Zelenski tərəfindən 10 martın 1-də Gürcüstandan geri çağırılmasından sonra Ukrayna səfiri mətbuat qarşısına çıxmayıb. Birinci sinifə şagirdlərin qeydiyyatdan keçirilməsi birinci mərhələsi başladı. Xüsusi təhsil ehtiyacı olan uşaqlar martın 15-dən 26-da daxil olmaqla məktəblərdə qeydiyyatdan keçəcək. Bu barədə Təhsil Nazirliyi məlumat yayır. Qurumdan verilən məlumata görə birinci mərhələdə qeydiyyat alınacaq uşaqların valideynləri istədikləri dövlət məktəbinin administrasiyasına müraciət etməlidirlər ki, administrasiya da öz növbəsinə uşağı təhsilin idarə edilməsi informasiya sistemində qeydiyyatdan keçirsin. Birinci sinif üzrə şagirdlərin qeydiyyatının ikinci mərhələsi ikisində başlayacaq və mayın 13-də daxil olmaqla davam edəcək. Bu mərhələdə məktəbdə qeydiyyata alınacaq uşaqlar sırasına bacı-qardaşı da eyni məktəbdə oxuyan, valideyn qəyyum baxıcısı həmin dövlət məktəbinin işçisi olan, ailədən iki və ya daha çox uşağın eyni vaxtda birinci sinifə daxil olan üçüncü mərhələ, hər tərəfli qeydiyyat mayın 17-sində başlayacaq və iyunun 8-də daxil olmaqla davam edəcək. Qeydiyyat təhsilin idarə edilməsi informasiya sisteminin register.emis.gr rəsmi internet saytında aparılacaq. 4-cü mərhələ iyunun 28-dən iyunun 12-sində daxil olmaqla məktəblərdə həyata keçiriləcək. 1-ci, 2-ci və 3-cü mərhələdə qeydiyyatın keçə bilməyən və ya qeydiyyatını dəyişmək istəyən şagirdlər boş qalan və ya mərhələdə vakant olan yerlər üzrə qeydiyyatdan keçəcək. Yolxucu Xəstəliklər Xəstəxanasının direktoru Təngiz Sərçavadın sözlərinə görə bir qrup professor indiyədək cəmi 17 nəfərdə aşkar edilən yeni koronavirus ştamının aşkarlandığı barədə ilki məlumat yayıb. Bu ştam şərti olaraq Delta Mikron adlanan, artıq unudulmuş Delta və Omikronun bir növ hibrididir. Xəstəliklərin sayı az olduğu üçün bu ştamın nə qədər yolxucu olacağı, Omikron kimi nə qədər sürətlə yayıla biləcəyi və ya nə qədər ağır və ya yüngül keçəcəyi barədə hələlik danışmaq mümkün deyil. Bu ştam Omikronu yayılma qabiliyyətinə və Delta ştamının ötürülmə qabiliyyətinə malik ola bilər. Bununla belə indiyədək 17 hal təsdiqlənir və bu mühalizə altıq yeni ştamın strukturunun elmi təhlilinə əsaslanır. Epidemioloji vəziyyətə gəlincə Gürcüstanda 1716 yeni yoluxma halı aşkarlanıb, 16 pasiyent vəfat edib və həmçinin 1590 nəfər sağalıb. Gürcüstanda soyuq və yağışlı hava bu həftənin sonuna qədər davam edəcək. Milli Ətraf Mühit Agentliyi xəbər verir bu barədə. Onların sözlərinə görə yağıntının əsasən qar şəklində olacağı gözlənir. Havanın temperaturu gün ərzində bütün Gürcüstanda müsbət 2, müsbət 7 dərəcə təşkil edəcək. Konkret olaraq Tbilisidə soyuq və qarlı hava davam edəcək. Havanın temperaturu gündüz müsbət 4, müsbət 6 dərəcə isti, gecə isə mənfi temperatur olacağı gözlənilir.
Bu siz 12.00 için çatdıracağımız son xəbər idi. Sizinle 15.00 kimi sağolaşıram. Sağ olun, salamat qalın.